bayrağımız, Azərbaycan bayrağı bir zəfər günümüzdür. Erməni bayrağını yandırmaqsa. Yandırmağı bayrağıdır, ona görə. Yandırmağı bayrağı var, Azərbaycan bayrağı. Necə? Yandırmağı bayrağı var, Azərbaycan bayrağı. Azərbaycan bayrağı, kabulü görmə ha. Kabulü görmə ha. Salam əbi kəsə uşaqlar. Bu gün də yeni video ilə qarşınızdayam. Deməli uşaqlar, bu gün əlimdə erməni bayrağı var. İnsanlara yaxınlaşıb reaksiyalarını yoxlayacağıq. Yəni erməni bayrağını yandırmağımızı istəyəcəyik. İndi isə uşaqlar, keçək videomuza. Kanalımıza abunə olub bildirimləri açmağı unutmayın və başlayaq. Salam aleykum qardaş. Hər vaxtınız xeyir olsun. Qardaşım, bayramınızı təbrik edirəm sizin. Deməli əlimdə erməni bayrağı var. Bunu yandıra bilərik zəhmət deyirsə. Yəni yandıra bilərik bunu. Qardaş, hər vaxt düz xeyir olsun. Deməli, bir dənə yandıran yoxdur bunu yandırım, erməni bayrağını. Yoxdur, zəhər. Çəkmirsən. Bunu yandırmaq olar da sağ. Oldu qardaş. Salam aleykum, hər vaxt düz xeyir olsun, xoş gördük. Qardaşım, deməli, yandırmam var sizdə, bunu yandırmağa, yandıra. Yəni bunu yandıra bilərik, erməni verməkdir. Yəni bunu yandıra. Məsələn, erməni bayrağıdır. Yox da yandırma. Siz bunu yandırmalıyıq da biz bunu. Yandırmalıyıq. Yəni belə bayrağı yandırma olar da. Yəni. Olmaz ha. Yəni belə yandırma. Salam aleykum. Düz xeyir olsun. Bayrağımızın mübarək. Təbrik edirəm zəfər günümüzü. Qardaşım yandıran olar bəlkə bunu yandırın, erməni bayrağıdır. Yəni bunu yandıran, erməni bayrağı. Tanıdın qardaş. Bayrağımız təbrik edirəm. Yəni yandırmaq. Yəni yandıran olar erməni bayrağını yandırın. Yandırır da. Yəni belə bayrağı yandırmaq lazımdır da. Yəni belə bayrağı yandırmasa. O işləndir qardaş. Sağ ol. Qardaşım, çox sizə eksperimentdir. Həqiqətən vətənpərv olduqda görə, yəni var olun, öpürəm qardaş. Erməni bayrağını yandırmaq. Bayrağımdır, Azərbaycan bayrağı bir zəfər günümüzdür. Erməni bayrağını yandırmaqsa. Yandırmağı bayrağıdır, ona görə. Yandırmağı bayrağı var, Azərbaycan bayrağı. Necə? Yandırmağı bayrağı var, Azərbaycan bayrağı. Azərbaycan bayrağı, kabulü görmə ha. Kabulü görmə ha. Kabulü görmə ha. Kabulü görmə ha. Nə dedin? İndi isə erməni bayrağını özüm yandıracağım. Yəni bu konkret yandıraq. Yəni yandırılmalı bayrağıdır. Yəni bu konkret yandıraq. Hər nəsə yanmır bu bayrağı cırmaq lazımdır. Yəni bayrağı cırılmalıdır.